Noyabrın 17-si Azərbaycanda Milli Dirçəliş günüdür. Milli Dirçəliş günü 1988-ci ilin noyabr-dekabr aylarında Bakıda Azadlıq meydanında başlayan Milli Azadlıq Hərəkatı mitingləri ilə bağlıdır. Həmin mitinglərin iştirakçısı olmuş Azərbaycan Xalq Hərəkatının liderlərindən biri Etibar Məmmədovla Milli Dirçəliş gününün əhəmiyyəti və tarixi dərslərini müzakirə etmişik. Mən sizə təşəkkür edirəm, Etibar bəy, bugün bizim proqramımıza qatıldığınıza görə. Bu il Milli Azadlıq Hərəkatının 30 ili tamam olur. Bu hadisələrdə ən yadda qalan məqamları necə xatırlayırsınız? Bu hərəkatın 30 illiyi gələndən sonra təbii ki, 30 il tarix üçün çox da uzun bir müddət deyil. Ancaq arxaya baxanda Azərbaycan xalqının Milli Azadlıq hərəkatında müəyyən bir mərhələni biz yada salmalıyıq. Həmən mərhələ ilk dəfə böyük kütlənin, yəni kütləvi şəkildə insanların öz istəkləri ilə bir yerə toplaşması və Azərbaycanın mənafelərinə uyğun siyasətin həyata keçirilməsini tələb etməsi hadisəsi oldu. Bunlar hamısı 1988-ci ildə Dağlı Qarabağ probleminin başlaması ilə əlaqədar oldu. Yəni, Dağlı Qarabağ Muxtar Vilayətinin müəyyən qurumları tərəfindən, Azərbaycanın tərkibindən çıxıb, Ermənistanın tərkibinə keçmək haqqında müraciətlərindən sonra Azərbaycanda həmin hərəkatın yeni bir mərhələyə keçməsi prosesi başladı və 17 noyabr isə həmin hadisələrin başlanğıcından sonra hərəkatın kütləvi xarakter almasının ilkin nümunəsi oldu. O vaxta qədər Azərbaycan ziyalıları içərisində, Azərbaycan tələbələri içərisində, ümumiyyətlə, sıravi Azərbaycanlar içərisində, fəhlələr içərisində, kəndlilər içərisində bu məsələlər müzakirə olunurdu ki, niyə görə Azərbaycan hakimiyyəti onun ərazisinə iddia edən qonşu Ermənistan və onların Dağlı Qarabağdakı nümayəndələrinə qarşı heç bir tədbir görə bilmir və hər şeyi mərkəzdən gözləyir. Mərkəzin siyasəti isə əslində lap əvvəldən ermənilərin mənafelərinə uyğun həyata keçirilməyə başlamışdı. Və bu ermənilərin hərəkatından narazılıq, sonra mərkəzdən narazılıq, sonunda yerli hakimiyyəti, yəni Azərbaycan Komünist Partiyasının rəhbərliyinin və Azərbaycan hökumət orqanlarının fəaliyyətindən narazılığa gətirib çıxardı. Və bunun da ən böyük nümunəsi dediyimiz kimi 17 noyabrda meydanda kütləvi mitinglərin başlaması hadisəsi oldu. Həmin mitinglərin başlaması hadisəsinə ilk qırılcım isə Şuşanın ətəyində olan Topxana meşəsində Ermənistanın Kenakev alüminium zavodunun bir filialının orada tikilməsi təşəbbüsü oldu. Baxmayaraq ki, həmin ərazi Azərbaycan idi, Ermənistanın rəhbərliyi orada zavod tikilməsi, onun filialının tikilməsi haqqında qərar çıxartmışdı və Azərbaycan hakimiyyəti isə buna qarşı heç bir tədbir görə bilmədi və acizliyi göstərdi. Və bundan narazı olaraq böyük bir kütlə, yəni Azərbaycan tələbələrinin təşəbbüsü ilə meydanda toplaşdı. Sonra tələbələrin təşəbbüsünə digər təbəqələr də qoşuldu və çox qısa bir müddətdə bu kütləvi bir hərəkatı çevrildi. Milli Azadlıq Hərəkatı siz də qeyd etdiniz ki, insanlar arasında birlik, azadlıq, istiqlaliyyət ideyalarına bir inam var idi. Sizcə indi insanların bu ideallara inamı qalır mı? Siz bu tarixin bütün dövrlərini siz nəzər salsanız, bunu tarixçilər yaxşı bilər. Bəzi milli azadlıq hərəkatlarından sonra milli azadlıq hərəkatına rəhbərlik etmiş insanların hakimiyyətə gəlməsi və həmən missiyanı yerinə yetirə bilməməsi xəyal qırıqlığına gətirib çıxarır və ondan sonra ona həmən hərəkatın ideallarına da müəyyən tərəddüdlü baxışlar əmələ gəlir. Ona görə də bu təbii prosesdir, yəni bütün ölkələrdə bu ola da bilər, olmaya da bilər. Təəssüf ki, Azərbaycanda bu hadisə baş verdi, yəni həmən hadisələrin sonunda xalq hərəkatı nümayəndələrinin hakimiyyətdə o qədər də səriştəli olmamaları və əldə etdikləri hakimiyyəti qoruya bilməmələri və eyni zamanda həmin hakimiyyət dövründə
bir çox qanun pozğunluqlarının, dərəbəyliyin olması və qanunların vaxtı-vaxtında yerinə yetə bilməməsi xaosa gətirib çıxardı ki, onu görür insanlar demokratiya deyəndə həmən dövrü yada salırlar, onu görür biraz xəyal qırıqlığı yaranır və yaxud da ki, müstəqillik deyəndə sabitliklə müstəqilliyi müqayisə edirlər ki, müstəqillikdən əvvəl daha sabit, az da olsa ancaq daha sabit bir vəziyyətdə yaşayırdıq. Yəni bu cür fikirlər cəmiyyətdə olacağınca bunları aradan qaldırmaq üçün də fəaliyyət göstərmək lazımdır və siyasi fəaliyyət, insanların maariflənməsi, siyasi maariflənməsi fasiləsiz həyata keçirilməlidir. Burada fasiləyə yol vermək olmaz. Fasiləyə yol vermək həmən durumuna gətirib çıxarır bir çox məsələlərin, haqlı məsələlərin də haqsız duruma gətirib çıxmasına səbəb olur və yaxud da ki, həmən hadisələrin fövqündə baş verən digər hadisələri bura calamaqla həmən hadisələri təhrif olunmuş şəkildə qəlmə verməyə gətirib çıxarır. Mən bu sualı vermək istəyirəm. Etibar bəy, o zaman 30 il bundan əvvəl Milli Azadlıq Hərəkatının önündə duran insanlar Azərbaycanı necə görmək istəyirdilər? Azərbaycanın gələcəyini necə təsəvvür edirdiniz siz? Bilirsiniz, Milli Azadlıq Hərəkatı hərəkatla siz siyasi təşkilatları bir-birinə yerə qarışdırmayaq. Hərəkat, Milli Azadlıq Hərəkatında bütün təbəqələr iştirak edə bilər. Dincisi də iştirak edir, ateisti də iştirak edir. Kapitalisti də iştirak edə bilər, sosialisti də iştirak edə bilər, kəndlisi də, fəhləsi də hamı iştirak edə bilər. Yəni, burada ümumi bir dəyər olur, millətin azad olması, milli azadlığın əldə olunması. Bu ideya ətrafında hamı birləşə bilər. Ancaq sonra bu hədəfə çatandan sonra, bu milli azadlığı əldə edəndən sonra ikinci bir mərhələ başlayır ki, Milli azadlığı əldə edəndən sonra bu müstəqil dövlətin inkişafı yollarında artıq müxtəlif baxışlar əmələ gəlir. Dinçi deyə bilər ki, dini dövlət quraq, dini dəyərlər daha birinci sırada olsun. Ateist deyə bilər ki, komünist rejimi yaradaq, müstəqil bir komünist rejimi olsun. Başqaları da başqa təkliflər irəli sürə bilərlər. Ona görə də Milli Azadlıq Hərəkatını ancaq ideyaya çatana qədər birliyə təmin edə bilir. İdeyaya çatandan sonra isə müstəqil dövlətin tərkibində demokratiyanın olub-olmaması, iqtisadi azadlıqların olub-olmaması, dini azadlıqların olub-olmaması artıq həmin yerdə, həmin dövrdə yaşayan insanların üzərində düşən vəzifə olur. Milli Azadlıq Hərəkatı dövründə insanlar arasında bir mübarizlik ruhu da var idi və siz də qeyd etdiniz ki, tələbələr və gənclər bu hərəkatın önündə gedirdi və məhz tələbələr və gənclər siyasi partiyalar yarada bildi, azad mətbuat yarada bildi. Hazırki gənclik haqda nə söyləyə bilərsiniz? Hazırki gəncliyi əlbəttə ki, bəzən çox şeydə qınayırlar, gəncliyi pasivliyi də ittiham edirlər, ancaq dövr dəyişəndən sonra hər dövrün öz tələbləri var. Müasir dövrdə ümumiyyətlə siyasi proseslər 30 il bundan qabaqki kimi olmur. 30 il bundan qabaq radio, televiziya mərkəzləşmiş şəkildə idi, cəmi 1-2 kanal var idi, mətbuat ancaq kağız mətbuatı idi, rabitə vasitələri olduqca zəif idi. Ona görə də insanlar bir-birinin fikirlərini eşitmək üçün iclaslara toplaşmalı idilər, mitinglərə toplaşmalı idilər və yaxud başqa şəkildə bir-birinə fikirləri çatdırmalı idilər. İndi isə müasir texnologiyalar təkmilləşəndən sonra bir insanın fikrini digərlərinə çatdırmaq üçün bir düyməyə basmaq kifayətdir ki, onun bütün sosial şəbəkələr vasitəsilə nə fikirləşdiyini başqalarına çatdıra bilsin. Onu gördüyü çoxu evdə oturub bu fəaliyyətini göstərir. Digərləri ilə heç görüşməmişdir, öz fikirlərini çatdıra bilir. Əlbəttə, bu diskomfort yaradı. Bəzən insanlar elə fikirləşirlər ki, onların ideyaları hamı tərəfindən qəbul olunmur, çünki kütləni bir yerə yığmaq olmur. Çoxu, yəni tənbəllik, ümumi tənbəllik əmələ gəldi ki, mən bu fikirləri evdə oturaraq da çatdıra bilərəm. Niyə görə mən gedib hansısa iclasda iştirak etməliyəm və yaxud da ki, hansısa toplantıda olmalıyam. Yəni, bu dövr fərqli dövrdür. İkinci tərəfdən, bugünkü dövrdə tələbələrə qarşı repressiv tədbirlər əl atılır. Onlar hər hansı siyasi
meyilliliyinə görə cəzalandırılırlar. Bu açıq şəkildə olur. Ali məktəblərdə, orta ixtisas məktəblərində. Təbii ki, bunlar yol verilməzdir. Gənclərə sərbəstlik vermək lazımdır ki, öz fikirlərini irəli sürə bilsinlər, öz fikirlərini müzakirə edə bilsinlər və öz fikirlərini başqalarına çatdıra bilsinlər. O baxımdan mən belə fikirləşirəm ki, bizim gənclərin potensialı böyükdür və onlar axır bir yolunu tapıb o potensialın üzə çıxmasına nail ola biləcəklər. 30 il bundan əvvəl də ali məktəblərdə, orta ixtisas məktəblərində tələbələr hamısı sıxılmış vəziyyətdə idi. Hər hansı adamın bir kənara addım atması dərhal qeyd olunurdu və onlara qarşı da tədbirlər görünürdü. Ancaq elə bir zaman gəldi çatdı ki, bu fikirlər ümumi cəmləşəndən sonra və bu fikirlər kütləvə xarakter alandan sonra artıq onun qarşısını almaq mümkün olmadı. Ondan sonra onları təqib edən müəllimlər özləri də həmin tələbələrə qoşulub meydana gəlməyə məcbur oldular. Etibar bəy, Milli Azadlıq Hərəkatının dərsləri nədən ibarətdir? Gələcək nəslə bu hadisələr necə öyrədilməlidir? Bilirsiniz, bəzən Milli Azadlıq Hərəkatını və yaxud da ki, Milli Azadlıq Hərəkatının ilkin dövründə hakimiyyət dəyişikliyini tənqidi baxımdan çox müzakirə edirlər. Səriştəsizliyi də ittiham edirlər. Səviyyənin aşağı olmasında ittiham edirlər. Başqa müxtəlif şeylərdə ittiham edə bilərlər. Ancaq bunların da obyektiv səbəbləri var idi. Bu obyektiv səbəblər ondan ibarətdir ki, Azərbaycanda bu Milli Azadlıq Hərəkatı başlayanda Azərbaycanın elitası bu hərəkata çox gec qoşuldu. Daha doğrusu heç qoşulmadı da, sonra fakt qarşısında qalıb onu qoşulmağa məcbur oldu. Həmin elitan olmadığı yerdə, yəni bu insanlar, bu hərəkata gələn cavanlar harada sərişlə qazana bilərdilər? Əgər onlar heç bir vəzifədə işləməmişdilərsə və onları ittiham edənlər də həmin gəlib hərəkatda iştirak etmirdilər. Yəni başqa milli respublikalarda Komünist Partiyasının rəhbərliyində olan insanlar o Milli Azadlıq Hərəkatına qoşulduğu üçün onlar hərəkatlar daha güclü oldu, keyfiyyət səviyyəsi daha yüksək qalxabildi. Təəssüf ki, Azərbaycanda bir nəfər də olsun partiya elitasına mənsub olan insanlardan bir nəfər də olsun hərəkata qoşulmadı. Aralarında bəziləri var idi, elə xəbər göndərirdilər, gizli əlaqə yaratmağa çalışırdılar, ancaq onlara təklif olunanda ki, yüzdə çıxsınlar, fikirlərini bildirsinlər və bu hərəkatın gedişində dönüş yaratsınlar, özlərində o cəsarəti, qüvvəni tapa bilmədilər. Onun yönündə həmin ittihamlar irəli sürülür və çox zamanda bunlar haqsız ittihamlardır. Və nəticədə də Azərbaycanda həmin Milli Azadlıq Hərəkatından sonrakı dövrdə köhnə nominklatura artıq müstəqillik dövründə yenidən hakimiyyəti ələ almağa nail oldu və müstəqil dövrdə həmin nominklatura yenidə öz yerində qaldı. Və yerində qaldığı üçün də idarəçilik metodlarında ciddi bir dəyişiklik olmadı. Həmin köhnə inzibati amiranı idarəçilik metodları yenidən tətbiq olunmağa başladı. Onun görə də Azərbaycan bir çox məsələlərdə dünyanın digər inkişaf etmiş ölkələrindən geri qalır. Çox təşəkkür edirəm müsahibəyə görə, Etibar bəy. Buyurun, mən də təşəkkür edirəm.